üzərimizə silah çəkib bizə bildirdilər ki, bir addım da atsaq biz sizi bu ərazidə güllələyəcəyik. Azərbaycan televiziyası əməkdaşlarının Parisdə çəkilişlər zamanı hücuma məruz qalmasını qınayırıq. Hesab edirik ki, bu hücum azad jurnalistika fəaliyyətinə qarşı edilmiş bir hücum kimi dəyərləndirilməlidir. Tərəfimizdən baş vermiş bu hadisənin araşdırılması, hücumu törədən şəxslərin müəyyən edilməsi və cəzalandırılması üçün müvafiq tədbirlər görüləcəkdir. Təbii ki, səfirlik tərəfindən məsələ ilə əlaqədar Fransa Xarici İşlər Nazirliyinə də aidiyyət üzrə nota göndəriləcəkdir. Hesab edirik ki, bu hadisəni törədənlərin müəyyən edilməsi və cəzalandırılması gələcəkdə bu kimi halların qarşısının alınması baxımından olduqca önəmlidir. Məsələ tərəfimizdən nəzarətdə saxlanılır.